Tələbəsizmi? Bəli, xanım. Nə qədər təhsil haqqı ödəyirsiniz? 6500 manat. Bunu necə ödəyirsiniz? Sizə çətinlik yaradırmı? Əlbəttə, bir çox çətinliklər baş verir. Lakin gələcəyimiz üçün bu pulu indirə vermək yaxşıdır ki, gələcək iş həyatımızda daha asan da olsun. İşə qəbul və yaxud bir çox şeydir. Stipendiya və s. başqa köməkliklər olmurmu sizə tələbə kimi? Xeyr, Abdur Universitetində bir stipendiya almaq. Bəs universiteti bitirdikdən sonra diplomla iş tapa biləcəyinizə əminsizmi öz ixtisasınız üzrə? Bəli, xanım. Mən adaya inanıram ki, hüquqşünaslıq bakalavriyatını bitirdikdən sonra çox güman ki, iş taparım. Tələbəsizmi? Bəli. Nə qədər təhsil haqqı ödəyirsiniz? Pulsuz. Stipendiya alırsınız deməli. Nə qədər stipendiya alırsınız? 60 manat, normal. Bu aylıq sizin yolculuğunuz üçün, kitab, dəftər almaq üçün və s. üçün bir aylıq sizi görürmü, sizi qane edirmi? Yəni, təbii ki, bəzi ehtiyaclar ödür, amma tam da qane edir. Demək üçün ki, biz ki, yol pullar qalxdı avtobuslar, elə yarısı gedir yol pulla. Dər təhsil haqqı ödəyirsiniz? 1600. Bu sizə çətinlik yaratmır mı? Yaradır azsa, azsa yaradır. Məsələ, stipendiya və yaxud da başqa bir köməkliyi olur mu sizə dövlət tərəfdən? Yox, elə deyək. Bəs maddi çətinliyinizlə necə mübarizə aparırsınız, necə yoluna qoyursunuz? Belə həll edirik də bir tər. Yəni, işləyirsiniz mi aradasa ya valideynləriniz mi kömək edir? Özüm də işləyəndə işləyirəm, belə valideynlərimə kömək edir. Hədi baxın, hamı üçün çətindir bu zamanədə. Ancaq çalışırıq ki, hər ehtimalla uşaqlarımızı məktəbə qoyaq ki, təhsil alsınlar. Məsələn, yol pulunu qaldırıblar, 50% maaş yoxdur, gəlir olmadı, çətinlikdir. Qiymətlər sizi qane edirmi? Yəni, alış-veriş necə alındı? Hər şeyi ala bildinizmi uşağı lazım olan bütün ləvazimatlar? Lazımlı şeyləri alıram, amma adi mağazalarda nisbətən burada baxadır. Nəinki yarmarkalı adətən yarmarkalar təşkil olunur, icra hakimləri tərəfindən ucuz, nisbətən ucuz, adından da fərqlidir. Amma burada nisbətən həmişə baxadır. Bəs ümumilikdə aldığınız maaş mı deyim, ya pensiya alırsınız mı, pensiya mı deyim, uşağın məktəb xərclərini qane eləmir? Qane eləmir. Mən işləyirəm, pensiya almıram, amma qane eləmir. 250 manata yaxın maaş alıram, məlməyə. İşləyə pul çoxdur da, 2 qat ücək. Ona görə biraz çətinlik var, amma hər şey almışıq demək olar ki, artıq. Bəs ümumiyyətlə, aldığınız maaş uşaqlarınızın bütün təhsil xərclərini ödəməyə kifayət edirmi? Yox, nə də etmir. Ancaq uşaqlara baxımından həyliyər, amma başqa şey də almalıyıq axı. Ərzaq, evə nəsə, kommunal ödənişləri və s. Buna görə biraz çox olsa yaxşı olardı. Hər şey düzdür, qiymətlər baxadı, ancaq hər şey almış uşaqlar üçün. Biraz bu tərəfdə söhbət edəndə qalxın alın kəsmin olar. Hə, gəl. Olar. İndi də hazırlaşırıq, forma almışıq, dəftə kitab almışıq, sumka almışıq, hər şey. Məsələ, bu sizin üçün hər hansısa bir maddi çətinlik yaradır mı? Nisbətən. Uşağın bütün məktəb xərclərini ödəmək üçün aldığınız maaş kifayət edirmi? Mən təqaüdə baxıram. Nə qədər təqaüd alırsınız? 250 manat. Ümumiyyətlə, yola vermək olur da.